2 sentyabr. Dayanmışam düz Yellinin başının üstündə. Kəlbəcərlə Laçının sərhəddidir. Yenə benim sağ tərəfim, yəni mən sağa doğru baxdığınız kameranın görüntüsünə düşən bütün ərazi Laçın rayonunun ərazisidir. Buradan Qırqız bizi aşağı görsənir. Bax, Alaqaya Qırqız. İndi birdən yuxarıdan götürüm Seyid Hidayətlə. Mönsümdür burada atın üstündə. Buradan aşağı görsənən bütün ərazilər də Laçın rayonunun ərazisidir. Biraz havada bürkü və bir də tüstü var. Hazırda təxminən Ərikli ərazisində meşədən tüstü qalxır, yanğın var. Yəqin ki, onu hiss eləyə bilirsiniz. Bax, Ərikli ərazisində meşədə tüstü var, yanğın var. Ondan aşağıda isə bürkü, tüstü demək olar ki, tamamdır. Təxminən Piçanısın ərazisidir. Piçanısdan aşağı Ərdəşə, Vilat, bu ərazilərdə də kifayət qədər böyük tüstü görsənir. Orada da yanğın var. Düzü belə, bax, bu görüntü hamısı Laçın rayonunun əraziləridir. Məndən aşağı isə bu dərə Cəhənnəm dərəsidir. Cəhənnəm dərəsi. Əslində bura bir cənnət dərədir, amma nədənsə adını Cəhənnəm dərə qoyublar. Bax, bu görüntüdə gördüyünüz ərazi Cəhənnəm dərəsi sayılır. Orada Çalınbaşı, Qızılqaya. Bu tərəfdən yenə uzaqdan da işıqlı. Belə Muxtuşana doğru bütün bu ərazilər görsənir. İndi isə Kəlbəcər istiqaməti çəkirəm. Bax, dağın bu birisi üzü isə artıq Kəlbəcər rayonunun ərazisidir. Buradan belə görsənən bütün görüntü də hamısı Kəlbəcərin ərazisidir. Görsənir. Bu ərazilər də hamısı Kəlbəcər rayonunun əraziləridir. Çalışıram nisbətən yavaş-yavaş çəkim ki, dağlar görsənsin.